kanalizasiyasını gətirirlər, körpə uşaqdır. Uşaq xəstəliyə tutulur. Valla bizim kəndə hara gedək, nətər eləyək, bilmirəm, başım çıxmır, valla. Şəkinin Aran kəndi sakinlərinin problemləri bir verilişə sığmayacaq qədər böyükdür. Yolların bərbat olduğu bu kəndi qonşu kəndlərdən fərqləndirən cəhət isə burada suyun və qazın olmamasıdır. Dəfələrlə kənd rəhbərliyi bu problemləri həll edəcəyinə söz versə də vədinə əməl etmir. Sakinlər işsizlikdən də əziyyət çəkirlər, çünki normal təhsil ala bilməyən şagirdlər sonradan ali məktəblərə girməkdə və işə düzəlməkdə çətinlik çəkirlər. Bizim elə bir ki, kəndimizə heç baxan yoxdur, şəraitimiz yoxdur, şığımız yoxdur, bütün kətlərdə qaz yanır, bizdə yanmır. Bax, bütün bizim üstümüzdən keçir, hər yerdə qaz, su. Bir iki dənə mala baxırıq, ay oğul, o mala da pulla su gətiririk, öyə də körpə uşaq var, valla. Suz, belə, gör nə zamanədir biz susuz qazsız yaşayırıq, bu kəndə şərait yaradan yoxdur, bir dənə şəraitimiz yoxdur. Valla, üç dənə körpə uşaq var öyə də, əlini suya uzadır, gev əlindən alıram, gör nə zamanədir. Biz hava kimi bu zulümlə olacaq. Heç bir maraqlanmırlar, heç nə, cəhət bir maraqlanmır ki, burada insan, bir dənə bizim kətdir. Yalandan gəlirlər, maşınla bizə su gətirirlər. Suyun üstündə millət bir-birini qırır. Belə şey olarmı? Mənim məktəbə 4 qız yola salırım. Mənim məktəbim barbaqdır, yolum pisdir, məktəbdə qışda oxuya bilmirlər, otura bilmirlər, soyuqdur, qışda mən yola sala bilmirəm, ax paltarla gedirlər, qara paltarla gəlirlər. Bizə ildə gəlirlər, kənd sovetimiz ildə gəlir, deyir, yanvarda qazı iç çəkiləcək, deyir. O deyiləndən uca 3 il keçirdi, hələ ildə o sözü gəlir, deyir, amma ortada bir şey yoxdur. Biz istəyirik, məktəbimiz pis gündədir, məktəbdə elə bir töyox damından fərqi yoxdur. Uşaqlarımız oxuyur, valla 9-un sirvə kimi oxuyur, oradan oyacaq, ondan sonra uşaqlar hərəsi bir tərəfə dağılır oxumaqdan. Biz istəyirik, suyumuz çəkilsin, telefonumuz olsun, yolumuz pis gündədir. Biz də onu istəyirik ki, hamı kimi, bizə adam kimi, insan kimi yaşamaq istəyir. Bax, o Xınalı kəndidir, İsmailin dağları görsən, elə eləyiblər ki, asfalt şüşə kimi. O, biz də istəyirik asfaltımız olsun, biz də istəyirik suyumuz qəşək olsun, kəndimiz yaxşı olsun, şəraitimiz yaransın. Mən də buranın sakiniyəm və ən çox xahiş elədiyim bizə axar su, yolumuz, qazımız, əsas da qazdır. İşsizəm, yəni iş yerimiz yoxdur, harada gedirik bizi orta təhsilliyik, məktəbimiz 9-a qədər olduğu üçün qıraqda ali təhsil ala bilməmişik, yəni vəziyyətimiz o dərəcədə olmuyor ki, biz gedib ali təhsil alaq. Türmədən az da olsa gedib srokunu çəkib çıxırsan, amma burada ölüncə elə bir ömürlük dustaqsan da burada. Qırağa çıxanmırsan, bir iş yerimiz yox, dolanışığımız yox. Mövzu ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.